Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Erməndər kanal şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirəm. Azərbaycan prezidenti İlham Əliyev Rusiyalı həmkarı Vladimir Putinlə birgə mətbuat konfransında regionda münaqişədən sonrakı vəziyyəti ətraflı müzakirə etdiklərini bildirib. Yeni sabah.az xəbər verir ki, "Regionda münaqişədən sonrakı vəziyyəti ətraflı müzakirə etdik. Biz Ermənistanın 10 noyabr 2020-ci il tarixli üçtərəfli sazişə riayət etməsini, o cümlədən Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisindən çıxarılmasını gözləyirik" deyə dövlət başçısı bəyan edib. Rusiya Federasiyası və Azərbaycan Respublikası öz ərazilərində təşkilatların və şəxslərin digər tərəfin dövlət suverenliyinə, müstəqilliyinə və ərazi bütövlüyünə qarşı yönəlmiş fəaliyyətinin qarşısını qətiyyətli şəkildə alacaqlar. Yeni Sabah.az xəbər verir ki, bu Rusiya Federasiyası və Azərbaycan Respublikası arasında müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında bəyanat əldə edib. Bəyanamədə qeyd edilib ki, tərəflər milli maraqlara cavab verən və üçüncü ölkələrə qarşı yönəlməyən iki tərəfli hərbi siyasət əməkdaşlığı inkişaf etdirərlər. Bildirilib ki, tərəflər Rusiya İtirasçı və Azərbaycan Respublikasının silahlı qüvvələri arasında əməliyyat və döyüş hazırlığı üzrə birgə tədbirlərin keçirilməsi də daxil olmaqla qarşılıqlı əməkdaşlığı dərinləşdirəcək. Eləcə də iki tərəfli hərbi əməkdaşlığın digər istiqamətlərinin inkişaf etdirəcəklər.